Bey. Gəlin hansı kəndiydi? Bərdənin Qasımbəyli kəndi. Qasımbəyli kəndi, uzaqdır burada. Xeylaq da, bir 20 dəqiqə qalıq. Onda gedəyim də, sonra gecikmək. Bir oradan bir tuş vağzalı. Çatdıq Bərdənin Qasımbəyli kəndinə. Qız evi burdadır. Gələn kimi qapını kəsiblər qabağını. Qaqaş pul istəyir. Qaqaş bu evi nəyə olursan? Qonşu. Qonşu gəlib xalqın evin qapısını kəsər? Nə qədər pul istəyirsən? 5 manat. Can, 5 manat. Oğlan evi. Dəniz olur doşaram. Qayalardan doşaram. Deniz olur daşaram, daşaram. Kayalardan aşaram, aşaram. Serenlenme koşaram. Tərtər bölgəsində də adət var ki, gəlinin ocuna dəsmal içərisində pul qoyulur və gəlinin ocu bağlanılır. Gəlin evə gələndə əyləşmir, gözdür qaynana, qaynata gəlib ona vəd verəndən sonra, şirinliyini, hədiyəsini alandan sonra oturacaq inşallah. Evi də verirəm. Oğlu da verirəm. Nəyi də verirəm. İnəyi də verir. Gəl məclisdə gəlir, oynaya-oynaya bütün qonaqlardan uyuyur. Bax belə. Boxçası verilişinin baş sponsoru Azərçaydır. Azərçay bəylə gəlinə çay göndərib. Biz də burada toca imkan olmadı ki, bu çaylardan dəmləyə qonaqlara verək. Amma eyb yox, gəlinin üzə çıxmasında, yəni 3 gündən sonra gəlin özü bax bu çaylardan dəmləyər, qaynatasına, qaynanasına, gələn qonaqlara verər. Həmçinin verilişimizin sponsoru isə Azərşəkər Kəllə Qəndidir. Və Azərşəkər Kəllə Qəndidir, gəl bəylə gəlinə, bax belə hazır doğranmış Kəllə Qəndi və belə bir kəllə qənd göndərib sizə. Adətən bu, bizdə toylarda belə adət, nişanda adət var ki, oğlan tərəf qız tərəfə gedəndə kəllə qənd aparır və inşallah toydan sonra, inşallah uşaqları olandan sonra həmin kəllə qəndi doğrayıb gələn qonaqlara şirinlik verir. İnşallah sizin gələn bu vaxt uşağınız olar. Bax, o kəllə qəndi doğrayarsınız, gələn qonaqlara verərsiniz. Versin yeməkdən qabaq çay, çay, çay. Aleyküm. Nə qəşəndi gəlinimiz? Necəsən? Adın nədir? Səma. Səma. Səma, oğlan adı nə idi? İkram. İkram sizin qəşən maraqlı bir eşq tarixçəsiniz danışdı. Ki, bəs mən onu toyda görmüşəm. Həmən də getdim, ona yaxınlaşdım, məktub göndərdim ki, bəs mən səni Səma sevirəm. Və biz 8 ay başladıq görüşməyə. Görüşdü, o nədir, bulaq başı, o kənd sənin, bu şəhər mənim. Gəzdi, ondan sonra da nişanlandıq, düz deyib. Nəyi səhv deyib?
səhv deyib, nəyə düz deyib. Gəzib dolanmağı səhv. Can. Hə, qapını kəsib sındırırlar. Adətdəndir ki, bu bərdə adətidir, yoxsa tərtər adətidir? Tərtər bərdə, qarışıqdır. İkisində də var bu adət ki, oğlan tərəf, Laçın da var içində. Oğlan tərəf gələndə qapını kəsirlər, qoymurlar gəlini götürməyə, buna görə pul istəyir. Siz nəyə olursunuz? Qayın atasıya. Qayın atasısınız. Mən sizi niyə görmədim orada? Sən valla başımda çiğdir. Siz nəyə olursunuz gəlin? Mən gəlinin xalasım. Yengəsi də həm də. Bəli, bəli. Bunu indi paylayasınız, hə, usta orada. Necəm, o mənim paylayasınız. Atam dedi, ay maşallah, anam dedi, şükür Allah, gözəl gəlin ocağa gələn. Aman Allah, gəlinə bax, gəlinə, gəlinə bax, gəlinə, gözləyməsin bizim bəyin dərinə, gəlinə bax, gəlinə. Nəvənizdə? Bəli, mənim. Necə nəvədir? Yaxşı, mənim nəvəm çox ağırlıdır, hə. Oğulluq qızda olsun, yarayanlardan olsun, ömür gün yoldaşı ilə mehriban olsun, qaynanasının, qaynatasının belə qulluğunda dursun mehriban. Amin. Amin, sizə də burada olsun, bala. Nənə, bu bərdədənsiniz? Mən Laçınlıyım, kızım, köşkünəm, hə. Orada necə keçirdi toy adətənələri? Sizin özünüzə toy eləmişdilər. Toy, niyəlim? Yoxsa qaçmışdınız? Yox, yox, mən atamın birinci qızıyım. Altı bacı olmuşuq, atam müəllim olub, toyla getmişəm. Biz də elə... Yoldaşınız da Laçınlıydı. Hamı Laçınlıydı. Qohum əqrəbəydi. Qohumdur. Hələ verdilər sizi. Atamın əmsi nəvəsidir. Səri belədir, yoxsa... Yox, xəbərim olmayıb, atam belədir. Yalan deyəm, sevmişdir. Söz verib, atam əskərlikdən də qızıl saha da alıb gətiribdir. Yəni, sevib gedir. Niyə sevmiyib? Mənim anam deyil. Atanız danışar sizə bu hadisəni. Sağdır, yoldaşınız. Sağdır. Allah ömür versin, Allah mehriban eləsin hər birinizi. Allah səni də sağ eləsin. Həmişə belimə düzdür. Nənələri görəndə həmişə ciblərinə baxmaq istəyirəm ki, görüm nə var ciblərində. Ciblərində. Konfetdən nə oğul var? Yox, dişim yoxdur, yəni konfet nə oğul. Biz nəvələrinizə verərsiniz, nənələrə sevimli nəvələrinə verir. Mən elə arz eləyirdim ki, mənim balalarım da qapısına gələsin. Əyəklərin uğurluq, qədəmlərin xeyirli olsun. Həmişə səni belə xoş mədil, yaxşı mədilislərdə toy şənliyində olasın. Bərdər tərtər bölgəsində də adət var ki, gəlinin ucuna dəsmal içərisində pul qoyulur və gəlinin ucu bağlanılır. Gəlinin qardaşıdır, hə? Yox, bəyin qardaşıdır. Hələ ki sevgilim, hələ ki sevgilim yarın yoldaya. Biraz gözlə gülüm, biraz gözlə gülüm gəlib çatıra. Hələ ki sevgilim, hələ ki sevgilim yarın yoldaya. Allah xoşbəxt olsun, yarayanlardan olsun. Çox sağ olun. Sevgilim var? Yox. Olur, olur. Anam, bacım, qız gəlir. Anam, bacım, qız gəlir. Əli ayağı düz gəlir. Əli ayağı düz gəlir. Yeti qız istəyirik. Bircə də nə oğul? Fərqi yoxdur, əsas odur ki, sağ salamat bir evlad olsun. Getdiyi evdə yarısın, qoşa qarısınlar, baş ucu olsun. Allah xoşbəxt eləsin. Getdiyi evdə yarısın, oğul uşaqlı olsun. Amin. Dəstələsi elçidə düşdü. Atam dedi, ay maşallah, anam dedi, şükür Allah, gözəl gəlin ocağa gələr. Varlar, atam dedi,
şükür Allah, gözel gelin ocağa gelen. Aman Allah, geline bak geline, geline bak geline, gözlemesin bizim beyinde. Adət var ki, gəlin evə gələndə əyləşmir, gözdür qaynana qaynata gəlib ona vəd verəndən sonra şirinliyini, hədiyəsini alandan sonra oturacaq inşallah. Gəlsin görək. Oturmur. Ona bir inək verirəm, otursun. Var inək tövlədə. Var. Var. Uzaq var. Var. Sağacaq inəyi. Sütündən. Sizə də qatıq verər, pendir. Verər, niyə vermir ki? Rahatsan qızım. Ya deyir, inəyə razıdır. Hə, ben inəyə razıdır. Ne istəyirsən, de gülüm. Ay, evi de verirəm. Evi de verirəm. Oğlu da verirəm. İnəyi de verirəm. İnəyi de verirəm. Hə, razıdır. Razıdır. Da vallahi mən neyini. Kukula kimi oğlan vermiş ya, bala. Kukula kimi oğlan da vermiş. Ev de vermiş, inək de. Nesindir? Ona da bərdəli qızı deyərlər. Mata Gəncəli qızı deyərlər ha. Qaynana gəlsin, qaynana gəlsin. Az da görə qan otumur, gəl görmə dolanır. Elə də verir. İnəyi də verir. Atanı. İnəyi də verirəm, evi də verirəm. Heylə doğulub yerdəm, Allah mehriban eləsin. Deyir otumuram. Oturmur. Oturmur. Nə verim mən? Mən nə bilim. Hı? İndi nağdı kızılım yoktu, indi alarım da birini. Üçü gün alarım da. Üçü gün alar, asla. Hadi siz. Sana sorun da. Evi de verdim. Gelin yaman gelin de, artık sözün dedi. Ya vallahi ben neyini yiyeyim. Ben hamsını razı yaptım. Verilişimizin sponsoru Azər Şəkər Kəllə Qəndidir. Kəllə qəndinin daha şirini, daha bəlki Azər Şəkər. Keçmişdən gələn adət-ənənələrə görə toy nişan mərasimlərində oğlan evinin xonçalarına konus formalı qənd, kəllə qəndi yerləşdirilir. Qız evinə yollanan zaman kəllə qəndin yerləşdiyi xonçanı obri xonçalardan irəlidə, adət üzrə dəstin önündə oğlanın kiçik qardaşı və ya kiçik oğlan qohumu aparır. Qız gildə oğlan evi bu qəndləri parça-parça doğrayıb nəlbəklərə yığır və şirini kimi qonaqlara paylayırlar. Qoy Azər Şəkərdən əsil kəllə qənd toy nişan evlərinə şirinlik gətirsin.